Salam dəyərli izləyicilərimiz. Bu gündən sizə Masazırda həyət evi sot yarım torpağın içində 87 kvadrat 3 otaqdan ibarət 2 mərtəbəli həyət evi satışa çıxartmışıq. Evimizin məlumatlarını verməyə başlayaq. Evimizin qazı, suyu, işığı, hər bir şey daimidir və belə gördüyünüz kimi su fəni var. Dəyərli dostlar, bu da bir balaca xudmani həyətidir. Gəlin keçək içəri evin içindən təqdimatına. Bura evimizin dəhlizidir, həm də belə bir mətbəxi var. Qiyməti çox ucuzdur. Qiymətin videonun sonunda deyəcəm, çox ucuz qiymətə. Bura evin qonaq otağıdır. Qonaq otağında görürsünüz, genişdir, qəşəng qonaq otağı. Bu isə bura sanitar qovşağıdır. Evin sənəti kupçadır, paket kupçadır, 87 kvadrat sot yarım torpağın içində. Yəni tam təmirlidir. Burada belə bir, yəni nə istəsən yığmağa yer var. İndi evi alan Allah qoysa özü yığar. Özləri deyir, işlətməmişik. Belə bir gözəl taxtadan pilləkəndir. İnternet xəttinə qədər çəkilibdir, suyudur, qazıdır, işığıdır, hər bir şey daimi. Bu isə gördüyünüz kimi yataq otağı. Mademini də görürsünüz. Burada isə digər otaqdır. Buranı yəni belə veşlərin yığıblar, istifadə eləmirlər. Burada yəni hamam da düzəltmək olar. İstəsəniz ikinci mərtəbədə də hamam düzəldə bilərsiniz. Evimizin qiyməti 65 min. Real alıcıya endirim olacaq. Bizdən əlaqə saxlamaq üçün səhifədə nömrəmiz qeyd olunub. Yığaraq əlaqə saxlaya bilərsiniz.